Ürəyində sevgi yoxsa, əzizim, mənimlə xəlvəti görüş nədir bəs? Baharın elçisi qaranquşdursa, sənin dodağında gülüş nədir bəs? Baxışın gözlərdə layla çalırsa, keçdiyin yerlərdə ətrin qalırsa, de yola naxışı ceyran salırsa, sənin yeridiyin yeriş nədir bəs? Qumral gözlərini süzdürüb yenə, deyirdin xəyanət etmərəm sənə, şıltaq saçların düşüb çiyninə, küləyə verdiyi öpüş nədir bəs? Küləyə verdiyi öpüş nədir bəs?